Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mənim şikayətim Ağdaşlı İqtisad Hakimiyyətində 25 il işləyən Əsərxan Həsənov, Bakısının birinci mavini Aynur Novruzova, Cavid Osmanov və Yeni Azərbaycan Partiyasının Ağdaşların təşkilatını işləyən İsa İmunov barəsindədir. Bu şəxslər bizim şərəbə ləyəqətimizi təhqib edirlər. Mən 10 ildə Ağdaşların icra hakimiyyətinə gedib gəlirəm. Yeni Azərbaycan Partiyasında üzv olması lazım olan sənədli 2015-ci ildə vermişəm, lakin indiyə qədər mənə verməyiblər. Mən şikayət ərizəsi yazmışam, Əsərxan Həsənov mənə kanalizasiya üçün məktub göndərib. Yeni Azərbaycan Partiyası hara, kanalizasiya hara? Görünür bu kanalizasiya Yeni Azərbaycan Partiyasının lütfudur. Ağdaş İcra Başçısının birinci mavini Aynur Novruzova mənim şərəb əlaqətimi təhqir edici mənə məktublar göndərir. Bu məktubda mənim şərəb əlaqətimi təhqir olunur. Mən də bu təhqirləri dözə bilmirəm. Yeni Azərbaycan Partiyasının Ağdaşların təşkilatının işini İsa İmunov mənə deyir ki, Ağdaş İcra Başçısı Tofiq İbrahimov sənə Yeni Azərbaycan Partiyası üzv olması qətin daha razı. Mən Ağdaş İcra Başçısının qəbulunu da oldum. Və İcra Başçısı Tofiq İbrahimov dedi ki, ged İsa İmunova denən ki, Yeni Azərbaycan Partiyasını versin. Lakin İsa İmunov mənə Yeni Azərbaycan Partiyasını vermədi. Mən şikayət edəcəyim deyəndə Yeni Azərbaycan Partiyası işləyən İsa İmunov mənə dedi ki, hara şikayət edirsən ki, istəyirsən prezident aparatına, istəyirsən İlham Əliyevə, istəyirsən Əli Əhmədova, hətta mənə müxalifədə keç deyil. İsa İmunovun özü Xalq Cəbhəsinin üzvüdür, əvvəllər Xalq Cəbhəsində yazı pozisiya işinə baxılırdı. İsa İmunovun özünə 10 AS 634 və 50 DC 559 nömrəli xarici avtomobil verilib. Bu qədər avtomobil İsa İmunovun nə ilə lazımdır? Mən Yeni Azərbaycan Partiyasını çox sevirəm. Ulu Öndərin daxili bağçı siyasətini çox sevirəm. Ulu Öndər Heydər Əliyev Allahdan min min rəhmət diləyirəm. Zərifə xanım Əliyevə yüzlərlə, minlərlə, 10 milyon insanların gözlərinə şəfa veribdir. Ona görə də mən Zərifə xanım Əliyevaya da Allahdan min min rəhmət diləyirəm. Qəbrin nurla dolsun. Tamillən Əliyeva, Əziz Əliyeva da Allahdan min min rəhmət diləyirəm. Mən Yeni Azərbaycan Partiyasını çox sevirəm. Mən dövlətimi, xalqımı, vətənimi çox sevirəm. Azərbaycan birinci vitse-prezident Mehriman xanım, sizin yeni vitse-prezident seçimi münasibətlə mən sizi səmimi qəlbdən təbrik edirəm. Sizi uzundan can sağlığa arzulayıram. Mən fəxr edirəm ki, Azərbaycan Ali Baş Komandanı möhtərəm prezidentimiz İlham Əliyev cənabları var. Mən buna görə də fəxr edirəm. Mehriban xanım, mən sizə şikayət ərizəsi yazdığıma görə 12 aprel 2017-ci il səhər saat 10 radələrində mənim yaşadığım həyətə bir dəstə 20 nəfərdən ibarət bir dəstə qurub gələrək Ağdaş Suba Kanalizasiya Müdürü Fazil Əbdahimov, Ağdaş Cicinov və Epidemioloji Şöbənin rəisi Eldəniz İsmailov, korrupsiyaya görə həbs olunan və sonra azadlığa çıxan hal-hazırda mühəndis işlərinin müstəqim Məmmədov, Yekin müdürü, yəni təmir üçün, mənzillərin təmir tikinti və istismarı idarəsinin rəisi, yəni Yekin müdür Natiq Əhmədov və bir neçə şəxs bizim qapımızı sındırar, bizim həyətimizə qanunsuz daxil olmuşlar. Hətta qeyri-qanunsuz yaşayış sahəsində çirkəb suları bizim həyətimizə axır. Mən buna görə də hörmətli Fövqəladə Hallar Naziri Kamaldin Heydarov, sizinlə şəxsi əllərinizi öpərəm və qanunsuz tikililəri son qorunması sizdən xahiş edirəm. Hörmətli Fövqəladə Hallar Naziri Kamaldin müəllim, siz yüzlərlə, minlərlə, 10 minlərlə insanlara çörək vermişsiniz və onlara və bugünkü gündə onlar öz ailələrini sizin sayənizdə dolandırır. Və buna görə də mən sizə özlərinin minnətdarım bilirəm və sizə Kamaldin müəllim uzun ömür, can sağlığı arzulayıram və bir daha deyirəm ki, mən sizin əllərinizdən öpürəm. Mən Yeni Azərbaycan Partiyasını çox sevirəm, lakin indiyə qədər mənə Yeni Azərbaycan Partiyasını vermirlər. Cavid Osmanov mənə gec-gələ salır, İsa İmunov mənə gec-gələ salır. Mən bu təzyiqləri dözə bilmirəm. Hətta 12 aprel 2017-ci ildə Samir Bəkir Nicatın yanında bir qrup şəxslər mənə təhqir edərik, mən bu təhqirləri dözə bilməyib cəmaatin gözü qarşısında üstümə neft töküb yandırdım. Mən Yeni Azərbaycan Partiyasını ulu öndər Heydərlə müdaxilə bağışlayacaq çox sevirəm. Mən Mehriman xanım sizə fəxr edirəm. Mən fəxr edirəm ki, Azərbaycanın belə vitse prezidenti və mən fəxr edirəm ki, Azərbaycan Ali Baş Komandanın möhtərəm prezidentimiz İlham Əliyev cənabları var. Xahiş edirəm mənə kömək edin. Mənim şəxsi nömrəm 050-528-3036-dır. Xahiş edirəm bu qanunsuz işlərə son qoysun və mənə Yeni Azərbaycan Partiyasının verilməsini xahişim sizdən təmin edəsiniz. Və bu şəxslərin, yuxarıda qeyd etdim, bu şəxslərin gəlir və xərclərinin yoxlanılmasını və xüsusilə də təmir üçün istismar idarəsinin müdürü şəxsən Natiq Əhmədovun gəlir və xərclərinin yoxlanılması xahiş edirəm. Çünki mənim anam Həci xanımdır. Allahın evinə həc ziyarətindən gəlib 25 polis orqanlarında işləyib. Bu yəqin müdür Natiq Əhmədov məni qanunsuz olaraq mənim anamı məhkəməyə iddia edəsi qaldıraq məhkəməyə verir. Mən özüm Ağdaşdan prokurorluğunda işləmişəm.
Mənim prokurorum Naxçıvanın baş prokuroru, Nağı qəhrəmanımın oğlu Çapay qəhrəmanov mənim prokurorum olub və mən fəxr edirəm ki, Çapay müəllim qəhrəmanov kimi mənim prokurorum olub. Mən buna görə də Çapay müəllim qəhrəmanova Allahdan min min rəhmət eləyirəm. Nağı müəllimə də Allahdan min min rəhmət eləyirəm. Mən hal-hazırda işləmirəm. Anam 25 polis orqanlarında işləyir. Bu qanun hərəkətlərə görə Ağdaşdan polis şöbəsinə, Ağdaşdan prokurorluğa məlumat vermişik, lakin indiyə kimi bizə heç bir cavab verilməyibdi. Mənim anamı da Ağdaşdan polis şöbəsinə təhqir ediblər. Ona görə 29 aprel səhər saat 10 radələrində mən anam polis şöbəsinin qarşısında intihar edərək üstünə neft ötdü. Orada vəzifəli şəxs və dejunlu natiq mənim anamı təhqir etdi. Hətta mən anama dedi ki, sənin pusat içəri soxacam. Bunlar hamısı növbəti qurbanlar Əhmədin yanında oldu. Bunlar polis işçisi Elçin Yahyərimin şəxsinin yanında oldu. Və mənə indiyə kimi heç bir cavab verilməyib. Mən dövlətimi, xalqımı, vətənimi, mən prezidentimi, möhtərəm prezidentimi İlham Əliyevi çox sevirəm və fəxr edirəm ki, Azərbaycanın belə möhtərəm prezidentimiz İlham Əliyev cənabları var. Mən fəxr edirəm ki, Azərbaycanın belə vitse prezidentləri var. Və buna görə mən sizə öz dəni minnətdarlığımı bildirirəm. Ozda.